Və Şuşadan canlı yayımımız davam edir. Hazırda biz iki dövlət başçısının birgə qarşılama mərasiminin olacağı ərazidəyik. Gördüyünüz kimi burada son tamamlama işləri gedir. Əvvəlcədən də onu deyim ki, ərazi COVID-19 infeksiyasına qarşı tam olaraq dezinfeksiya olundu. Gördüyünüz kimi hər iki dövlətin bayraqları asılıb və rəsmi qarşılamaya Şuşa tam hazırdır. Qeyd edim ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın da qeyd etdiyi kimi Şuşada çox mühüm iki ölkə arasında əməkdaşlığa dair sənədlər imzalanacaq. Ekspertlər bu sənədi 1921-ci il Qars müqaviləsi ilə müqayisə edirlər və onu qədər mühüm, əhəmiyyətli bir müqavilə olduğunu bildirirlər. Hər halda detallar tam açıqlanmır. Hər iki dövlət başçısının birgə qarşılama mərasimindən sonra sənədlərin imzalama mərasimi olacaq. Ardınca isə dövlət başçıları Prezident İlham Əliyev və Türkiyənin Prezidenti Rəcəb Tayyip Erdoğan mediaya birgə bəyanatla çıxış edəcəklər. Məhz bundan sonra da onlar məhz o açıqlamada bütün detalları özləri açıqlayacaqlar. Hələliksə Real TV olaraq Şuşadan yayımlarımız davam edir. Bizdən ayrılmayın. Ən son xəbərlərlə az sonra yenidən yayımda olacaq.